Sabirabad rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan Nurlan Əliyev və qardaşı Dilavər saxlanılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, onların yaşadıkları ünvanlara keçirilən baxış zamanı Nurlan Əliyevin həyətyanı sahəsindən kultivasiya yolu ilə yetişdirilən çəkisi 45 kq olan 128 ədəd çətənək yolu və 100 qrama yaxın marixuana, Dilavər Əliyevin həyətindən isə çəkisi 32 kq olan 39 ədəd çətənək yolu və 4 kq marixuana aşkarlanıb. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.